Doğrudur. Pandemiya dövründə bir çox sahədə biz onlaynın trend olduğunu gördük, amma elə təhsildə də biz bunu şahid olduq. Düzdür, nə qədər effektiv olduğu bir qədər sual yaradır, amma biz təhsildə də, ənənəvi tədrisdə də, daha doğrusu təhsildə də biz onlayn dərsi gördük. Nisbətən ənənəvi tədrislə onlayn təhsil kompensasiya olunur, amma onlayn praktikanın da, daha doğrusu praktikanın da onlayn olması artıq bu xeyli sual yaradır. Onsuz da iki tədris ilini onlayn formada oxuyan tibb universitetin tələbəsi ixtisas fənlərini nə qədər mənimsəmiş ola bilər ki, hələ bir təcrübəsi də onlayn olsun. Yəni, təbii ki, biz bura çox ixtisasları gətirə bilərik, nəinki canımızı həval elədiyimiz həkimlərə, həkimliyi oxuyan tələbələrə. Təcrübə universitet çərçivəsində öyrədilənləri tədrisdən sonra iş həyatı üçün tətbiqdə atılan ilk addımdır və biz süjetdə adı çəkilən və ya adı çəkilməyən universitetlərin çox olduğunun da fərqindəyik. Onlar distant formada praktikanı həyata keçirirsə, burada sual yaradan bir çox məqamlar var. Axı, onsuz da universiteti yeni bitirmiş tələbə üçün iş tapmaq çox çətindir ki, təcrübə tələb edirlər. Bu işə onlayn təcrübədə əlavə olunacağı təqdirdə artıq iş tapmağında həmin şəxslərin əmək bazarına cəlb olunmağı da mümkünsüz bir hala çevrilir. İndi mövzunu daha ətraflı müzakirə etmək üçün biz təhsil eksperti Kamran Əsədova bağlanacaq. Kamran bəy, salamlayırıq sizi. Salam, Allah başlayım, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir, təşəkkür edirəm. Ümid edirəm, siz sujeti də izlədiniz. Bu aktual məsələni biz əməkdaşlarımız araşdırıb və təfərrüatları sizdən soruşmaq istəyirik. Qeyd etdiyimiz kimi, bəzi universitetlər var. Burada həm tibb universitetinin adını çəkə bilərik, politexnik universitetinin adını çəkə bilərik, aqrar universitetinin adını çəkə bilərik, hansı ki təcrübə şərt olan sahələr, sahənin mütəxəssislərini yetişdirir. Amma qeyd etdiyimiz kimi, burada onlayn formada praktikanın həyata keçiriləcəyi qeyd edilir və əvvəlcədən çəkiləcək, sonra isə YouTube-a yerləşdiriləcək və həmin şəxslər, həmin tələbələr də YouTube-a baxaraq, YouTube-dan baxaraq öyrənəcəklər. Sizcə bu nə dərəcədə effektiv olacaq? Öncə təşəkkür edirəm bu aktual məsələni gündəmdə saxladığınıza görə. Ümumiyyətlə, istehsalat və yaxud da praktika təcrübəsini, yəni təcrübənin onlayn qaydada həyata keçirilməsi gülüncdür. Nəzərə alsaq ki, ölkə ərazisində artıq, belə deyək ki, pandemiya dövründə yumşalmalar var. Dövlət təşkilatlarının və strukturlarının, belə deyək, fəaliyyətinə icazə verir. Bunun fonunda ali təhsil müəssisələri məsuliyyətdən kənar qaçırlar. Bu, onu göstərir ki, ali təhsil müəssisələrimiz böhran şəraitində işləmək kompetensiyasına malik deyil. Sizin də qeyd etdiyiniz kimi, az öncəki sujetdə də qeyd olundu, xüsusən spesifik sahələr var ki, əmək bazarında buna ehtiyac var. Bugün biz nədən narahatıq və naraziyik? Azərbaycan ali təhsil müəssisəsini bitirmiş məzunlar əmək bazarının tələbinə cavab verir. Müasir bacarıqları yox. Ən azından onlara ali təhsil müəssisələr bunu öyrətməyəndə, həmin məzunlar, 4-cü kursu bitirmiş məzunlar, hər hansı bir idarədə, müəssisədə, təşkilatda bir ay ərzində və yaxud da ki, 2 ay ərzində təcrübədə olanda bu və digər vərdişlərə yələnirdi. Yeni zamanda işə götürən üçün də həmin, belə deyək ki, məzun potensial kadra çevrilirdi. İndi isə ali təhsil müəssisələri ümumiyyətlə pandemiya dövründə işləmədikləri kimi biz gözləyirdik ki, ən azından pedagoji və yaxud da istehsalat təcrübəsində həmin boşluqları, yəni 11 ay ərzində öyrədə bilmədiklərini, verə bilmədiklərini çatdıracaqlar. Sizin də bayaq qeyd etdiyiniz kimi müəyyən ixtisaslar var ki, orada onlayn rejimdə hər hansı bir, belə deyək ki, mövzunun, hər hansısa bir laboratoriya işin götürüb, çəkilib, sonra da YouTube-a yerləşdirilməsi bu sadəcə olaraq gülüş hədəfi ola biləcək bir təklifdir və yaxud da onlayn qaydada dərslər keçirilirsə, yeni zamanda praktiki təcrübənin də onlayn qaydada tətbiq edilməsi sadəcə fəaliyyətsizliyin bir nümunəsidir. Baxaq, artıq fevral ayının 1-dən etibarən ölkədə 1-ci 4-cü siniflər, fevral ayının 8-dən 5-9-cu siniflər, 15 fevraldan isə artıq Bakıda qeyd etdiyim siniflər üzrə tədris prosesi bərpa olunub. Artıq bu qərarlarla, yəni ali təhsil müəssisələri məhz təhsil nazirliyi ilə çevik mobil qərar qəbul etməliydi ki, eyni açılım vaxtlarda tələbələr də ali təhsil müəssisələri ilə, yəni ali təhsil müəssisələrinin pedagoji ixtisasında təhsil alan tələbələr həmin vaxtda məktəblərə getsinlər və bu istehsalat təcrübəsində, pedagoji təcrübədə iştirak eləsinlər. Bu ali təhsil müəssisələrlə bağlı olmalıdır. Deyirlər ki, biz dərsləri çəkib YouTube-a qoyacaq. Məsələn, mən sizə bir misal deyim. Azərbaycanda xarici dilin tədrisi ilə məşğul olan universitetlər var, istər özəl olsun, istər dövlət. Mən sizə bir söz deyim. Azərbaycanda istər məzunlar, istər abituriyentlər, istər bakalavrlar
Harici dedi Cambridge'in, Harvard'ın, Oxford'un materialları dərslikləri əsasında və onların disklərindən öyrənirlər. Deməli, Azərbaycan abituriyentinə, Azərbaycan bakalavrına, Azərbaycan ali təhsil müəssisəsində xarici dil öyrənməyə ehtiyac yoxdur. Bu eyni təcrübəni digərlərinə deyək. Məsəl üçün Khan Akademi var, onun YouTube-da kifayət qədər videoları var. Amma bu öyrənmə funksiyasını həyata keçirir. Bu öyrənmiş biliyin praktik təcrübəsini həyata keçirir. Məsəl üçün, gəlin baxaq, Azərbaycanın bakalavr pilləsində köhnə siyahı ilə deyim, 380 ixtisas üzrə kadr hazırlığı həyata keçirilirdi. Bu orta ixtisas təhsil müəssisələrinə aiddir, peşə təhsil müəssisələrinə, ali təhsil müəssisələrinə aiddir. Gəmi qayırma, cihaz qayırma, elektrik mühəndisi, dağ mədən mühəndisi, geologiya, geofizika ixtisaslarına, yəni mən tibbi və yaxud da ki, pedagoji ixtisasları demirəm. Burada tələbə neft qaz mühəndisinin evində neft quyusu qazacaq bu adam, yoxsa qaz qurumusu çəkəcək. Və yaxud da kənd təsərrüfatı ilə bağlı, kənd təsərrüfatının nə qədər ixtisasları var. Bu ciddi məsələdir, amma problem olaraq həll olunması üçün maksimum 2 həftə vaxt o tələb edə bilmişdi. Baxın, biz bunu xatırlayırsınız sizin efirinizdə keçən il dəfələrlə dedik ki, bu tipli problemin həll olunması üçün tələbələr harada yaşayır? Regionlarda. Regionlarda, gəlin sahələrə baxın. Kənd Təsərrüfatı Nazirliyinin regional bölmələri var. Eyni zamanda İqtisadiyyat Nazirliyinin, Maliyyə Nazirliyinin regional bölmələri var. İcra hakimiyyətləri işləyir. Tələbələri bu orqanlara cəlb etmək lazımdır və bunları istehsalat və yaxud da pedagoji təcrübədən çıxartmaq lazımdır. Eyni zamanda kimsə su melioratsiyada oxuyur. O nə edəcək? Evində gedib su elektrik stansiyasını tikəcəkmi? Xeyr. Amma bölgələrdə artıq bunları fəaliyyət göstərir. Bütün bölgələrimizdə melioratsiya və su təsərrüfatının idarələri var. Sadəcə olaraq ali təhsil müəssisələri işləmədilər. Bu tikinti ilə bağlı, məsələn, Memarlıq və İnşaat Universitetinin ən yaxşı ixtisaslarından biri inşaat mühəndisidir. Maşallah, ölkəmizin yarısından çoxunda tikinti işləri həyata keçirilir. Tələbələri bura cəlb etmək olmazdı mı? Yəni, sırf katlavan qazılmasından 20-ci mərtəbəyə qədər tikilir. Və yaxud da ki, özəl sektor bu dəqiqə işləyir. Buna görə də ali təhsil müəssisələri çevik qərar qəbul etmək lazım, eləməli idi. Yoxsa YouTube-a yükləməklə, əgər tələbə onlayn dərs alacaqsa, YouTube versiyasından praktikaya gedəcəksə, universitet niyə lazımdır və universitetin niyə görə o dərslərinə pul ödəyir? Bu, ən yanlış yanaşma tərzidir. İndi bu tiplə bağlı olaq. Məsafədən insan orqanizminin kəsilməyi mi öyrənəcəklər? Yoxsa deyəcəklər, gedin siz hansısa bir canlı orqanizmi kəsin orada öyrənin. Yenə deyirəm, bugün ölkəmizdə yəni kifayət qədər poliklinika var, xəstəxana var, klinika var, özəl və yaxud da dövlət. Ora göndərmək lazım idi tələbələri ki, həkimlərin nəzarəti altında bu bacarıqlara yiyələnsinlər. Onlayn qaydada təcrübənin həyata keçirilməsi əmək bazarına daxil olacaq şəxslərdə ciddi problemlər yaradacaq. Məsələn, mən sizə konkret rəqəmləri deyim. Birisi ki, hər il Təhsil Nazirliyi şəffaf obyektiv müəllimlərin işə qəbul imtahanı keçirir. Müəllimlərin işə qəbulunda iştirak edən müəllimlər arasında maksimum bal toplayanlar var. Hətta 60 bal, 59 bal, 58 bal. Onlar auditoriyalara, siniflərə girəndə jurnalı yaza bilmirlər. Jurnalı doldura bilmirlər. Auditoriyaya endar edə bilmirlər. Siz isə deyirsiniz ki, biz onlayn qaydada bunun müəllimliyi öyrədəcəyik. Onlayn qaydada yaxşı mühazirəni keçdiyiz, elektron materialları atdınız. Auditoriyanın idarə edilməsinin metodiki göstərişləri var. Və bu, gəlin baxaq, dünyanın heç bir ölkəsi, 61 ölkədə bu dəqiqə təcrübə tətbiq edilir. Yəni, ali təhsili başa vurmuş şəxslər, yəni son kursda oxuyanlar, istehsalat və yaxud da pedagoji təcrübəyə gedirlər. Heç kim onlayn qaydada bunu həyata keçirmir. Deməli, orada nələr yaradılıb, mən sizə qeyd edirəm, homeschool layihələri. Tutalım siz biz binada yaşayırsınız, amma orada məktəb yoxdur da, yəni məktəblər bağlıdır. Həmin homeschool layihəsində sizin yaxın ərazidəki uşaqlar sizinlə müqavilə əsasında onlarla işləyirsiniz. Bu artıq sizin öyrənmə vərdişini və öyrətmə vərdişini formalaşdırır. Amma bizdə bu layihə, yəni onlayn qaydada praktikanın həyata keçirilməsi gələcəkdə əmək bazarına çox zəif ixtisaslı kadrların daxil olmasını gətirib çıxardacaq. Aydındır.